44 il əvvəl xəstəxanada atıldı. Sən axtaramın daha bir böyük araşdırmasıdır. Onu övladlığa götürən ana yanaraq öldü. Mənim balamı oğurlayan qadın atəşlər içərisində yansın dedi. Zümrüd doğma anasının axtarışına çıxdı. Kimin qızıyam? Kimə oxşuyuram? Onun üçün studiyaya gələn qadın hər kəsi ağlatdı. Azərbaycanın sərhədlərindən kənardan gəldi. O mənsiz böyüdü. Heç bir şeyini görmədi. Bugün səni axtarıram da.